Roma papası Fransisk bir sıra müsəlman ölkələrinə səfər edəcək. RIA Novosti adla xəbər verilir ki, bu barədə Vatikanın mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Papa Fransisk fevralın 3-də ilk səfərini Birləşmiş Ərəb Əmirliklərinə edəcək. Daha sonra onun Türkiyə, Azərbaycan və Misrə səfəri baş tutmalıdır. Səfərin tarixi haqda məlumat verilməyib. Yanvarın 1-dən ATƏT sədrliyi rotasiyası əsasında 1 il müddətinə İtaliyadan Slovakiyaya keçib. Bu münasibətlə Slovakiyanın Xarici İşlər Naziri, ATƏT-in fəaliyyətdə olan sədri Miroslav Lajčák ölkəsinin sədrliyi dövrü üçün hədəflərini açıqlayıb. Nazir ölkəsinin sədrliyi dövrü üçün qarşısına ATƏT məkanında dialoq, etimad və sabitliyin dəstəklənməsi və təşkilatın fəaliyyətinin gücləndirilməsi kimi hədəflər qoyduğunu açıqlayıb. Sədrlik 2019-cu ildə diqqətini 3 əsas fəaliyyət sahələrinə yönəldəcək və münaqişələrdən əziyyət çəkən insanları ön planda saxlamaq şərti ilə bu münaqişələrin qarşısının alınması və zəiflədilməsi, eləcə də vasitəçiliyin həyata keçirilməsi, təhlükəsiz gələcək naminə fəaliyyət, həmçinin təsirli multilitarizmin dəstəklənməsi üçün çalışacaq. Basteinfo.com saytının baş redaktoru, Müsavat Partiyasının mətbuat xidmətinin rəhbəri Mustafa Hacıbəylinin cinayət işi üzrə ibtidai istintaq başa çatıb. Bir neçə maddə ilə ittiham edilən Mustafa Hacıbəylinin barəsində toplanan cinayət işinin materialları baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi hakim Səbuhi Hüseynovun icraatına verilib. Məhkəmənin hazırlıq iclasının vaxtı hələlik açıqlanmayıb. Qeyd edək ki, Mustafa Hacıbəyli Cinayət Məcəlləsinin 281.2 Dövlət əleyhinə yönələn açıq çağırışlar, 309.2 Vəzifə səlahiyyətlərini aşma və 313 Vəzifə saxtakarlığı maddələri ilə ittiham olunur.